Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Türkiyəli müğənni Hadisəyə iş adamı sevgilisi Mehmet Dinçərlər evlilik təklif edib. Axşam Yüqtaz Türkiyə mətbuatına istinadən xəbər verir ki, hər cavabı verən Hadisə həmin anın görüntülərini sosial şəbəkədə paylaşıb. O şərh bölümünə bölümümüz indi başlayır sözlərini yazıb. Diqqət çəkən digər məqam isə Hadisənin barmağındakı üzüyü olub. Qeyd edək ki, Hadisənin özündən 2 yaş kiçik sevgilisi böyük bir şirkətin sahibidir. O, bundan əvvəl aktyor Kan Yıldırımla sevgili olub. Thank you.